دریاده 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 بو شینا بانخلار داغلیب üryanın koyubla cismini Heyron nisabüle Ya imam-ı zaman ağa bir bir heyan Kemane koyup attı bir ahi Bir bir heyan Kemane koyup attı bir ahi Vazeh diyemre Sözü tir zefa bülen Ran nefes tutuldu dolu bazı gamilen Agam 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 Şam gariban imam ezen agam Ay ağ yadim el derdi olanlar her bir derdinden gelip her bir adresinden gelip Siz Allah ürez yanan yerde merizler de dua eleyin Eflavke düşdü velvele ehli sema Bülen dil dönmedi sözün diye bir baktı göylere Zehra bakırdı oğluna İmam-ı zaman bir bir kesi alıp araya bir koşum vurur Bir bir kesi alıp araya bir koşun vurur Kim istez adamsızı vursun Vura bilər ki, bənzəmədim zəmam Əman o vəqdidən Allah Gördülər Əman o vəqdidən Allah Ki, şəmrə bir iman Əyaqda çəkməsi var Əldən siğə burrani Ənib çıxır yərə Əyləşdi sinəz üzdə Ənib çıxır yərə Əyləşdi sinəz üzdə Yaranı yaşdı gözü Gördü xəzmi yəzdani Yaymamız zaman ağa Nə gördün hər Əli bacda gəlin xanım Zeynəb Dədəm oğlu Gördülər əli başda gəlir xanım Zeynəb Qaç şeyvəli yığılı O cədibdi əfqani Gəlibdi cuşə onu qındəki Əli qani Buyurdu kəsmə əlin zağla Buyurdu kəsmə əlin zağla Baxmadı o dəni Gəlibdi cuşə onu qındəki Əli qani neylədi əlohdı xəncərə Biçildi yalları Ya